Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Aktyor İlkin Misgərli plastik əməliyyat etdirib. Bir az axşam Aza istinadan xəbər verir ki, Qılman Hoca ləqəbi ilə tanınan sənətçi başını tükəkdirib. İlkin görüntülərini sosial şəbəkə hesabında yayımlayıb və mənimdə saçlarım var, sevinirəm sözlərini yazıb. Görkəmli hərbi və dövlət xadimi Böyük Vətən Müharibəsi iştirakçısı Azərbaycan Silahlı Qüvvələrinin formalaşmasında və hərbi kadrların hazırlanmasında xüsusi xidmətlər göstərmiş istefada olan General Polkovnik Tofiq Yaqubovlu Ağa Hüseynov vəfat edib. Oxu24.com-un xəbərinə görə o 98 yaşında dünyasını dəyişib.